Deməli, başlığı tez edersin. Direct indirect speech kimin toplusunda yazılı adına. Mən o formada yazmayacağım. Sizden aslında gəlbim tanıdığını soruşurlar. Complete the sentence formasını soruşurlar. Cümləni tamlamaq. Cümləni tamlamaq tepki belirli suallarda da. Yəni, tam sebebi tamlı bu da cümləsi üzerinden. Tamlı bu da cümləsi üzerinden verildiyinə görə. Mən bunu vasitəli infolara yazmıram. Qısaca adını yazıram. Complete the sentence tipli suallar. Bir iki tane əsas qaydası var. Yani cümləni tamamlamaq deyək. Complete the sentence tipli suallarda biz nəyi gətirməliyik? Birincisi, məsələn, demin topusunu açmışsınız, testləri işləməyə başlamışsınız. Düzdür. Ən birinci diqqət etməli olduğunuz yer nədir? Bağlayıcıdan dərhal sonra xəbər gəlməz. Birinci qayda budur. Harca səhvləmişsə 40-cı suala qədər bir dənə bu şərtlə 40 dənə sual avtomatik gedir. Tap-tap. Elə bağlayıcıdan sonra xəbər gəlsərsən cavab çıxır. Yani. Burada yazıram, bağlayıcıdan İkinci sələri kompleksidir. Bəli, səhv etmişim. Bağlayıcıdan dərhal sonra xəbər işləmir. Niyə işləmir ki? Deyir ki, sən bağlayıcı işləmir ki, cümləni bir günlə bağlamaq deyil. Cümləyindən başlamaq. Mübtədayla. Mübtədayla başlayacaq, ona görə. Buradan bir dənə istisna yazıram, istisna özəl ibarətdir. Yazıcılarsa bağlayıcı vəzləkisində belə bir şey demişdim. Yalnız pull and vote idi ki, mübtəzər olanda özündən sonra gələ bilirdi. Xəbər gələ bilirdi. Xəbər gələ bilirdi. İstisna. Pull vote bağlayıcılarının, hətta bağlayıcıları, cümlədə mübtəzər kimi işlənərsə, deməli, əvəz etmişlər. Özündən dərhal sonra xəbər işlənir. Bu bir. İkincisi, nəyə diqqət edəcəyik? Bütün sual sözləri eyni zamanda bağlayıcı ola bilər. Amma bağlayıcı sual deyil. Bağlayıcı sual olmadığına görə bağlayıcıdan sonra yazmaq düzgün deyil. Sualın söz sırasını yazmaq olmaz. Burada yazıram, bağlayıcıdan sonra cümləçi fiil, mütəlla səs fiil. Sual cümləsini söz sırası işləmir. Bu bağlayıcıdan sonra sual cümləsinin söz sırası işləmir nə deməkdir? Mən birinci sualın söz sırası bilməliyəm də, düzdür. Bu sualın söz sırası nədir? Nəsəl, belə yazmayayım, elə yazın bura bağlayıcı. Din necə verəcəksə, çaşdırmaq için, o çaşdırıcı hissəsini yazıram. Baxdınız, gördünüz, bağlayıcı verilir, düzdür. Bağlayıcıdan sonra birbaşa köməkçi fel və yaxud da modal fel gəlirsə, bu artıq sualdır. Gördünüz, gəlir mübtəda. Mübtədan sonra əsas fel. Qarşısına yazıram ki, baxın, sizə daha rahat variant deyim. Sən bağlayıcı verilir də, düzdür. İkinci səhvli birinci miqdadan tapın. Görünür ki, miqdadan əvvələ köməkçi fel və yaxud da modal fel keçibsə, bu səhvdir, belə bir şey yoxdur. Bu artıq sual sayılır. Bağlayıcı sənə vermir, sual verə bilməzlər. Bağlayıcı ikinci nədir? İki cümləni birbirinə bağlı. Məsəl üçün belə bir cümlə yazıram. I don't know, bilmirəm, nəyi? Bunlar da hamısı standart olaraq, yəni birinci səhv. Nəyə sualına cavab verəcək? Çünkü söhbətlərin gedir. Tamam, o da cümləsində. I don't know. Who və yaxud da what? Səhv variantı yazıram. Are they talking about? Niyə səhvdir? Onların kim haqqında danışdılarını və nə haqqında danışdılarını bilmirəm. Tərcümə eləsən, tərcümə də düpbə düzdür, axıcılıq düpbə düzdür. Bəs bunu səhv eləyən nədir? Bağlayıcıdan sonra mübtəda verilibsə, cümləyə başlamalıydım. Mübtədanın. Əgər köməkçi fel mübtədanın qarşısına keçibsə, bu artıq sualdır. İşləri körlədir. Bağlayıcı sual vermir. Bəs bunun düzgün variantı necə olmalıydı? Bəli, yerini dəyişməliydim. Cümləni mübtədanla başlamalıydım. I don't know. Who və yaxud da what? They are talking about. Müsbət qoyuram ki, burada heç bir problem yoxdur. Birinizdən gəldi. Mübtədə, sonra xəbər.
Bir de siz neyi karıştıracaksınız? Mesela hubot yazmışam, burada hubot yazmışdılar, düzdür. Mən hardan bilim ki o müftədadı, hardan bilim ki o tağlı oldu. Əvəzi məlumat. Yox, məlumata falan ehtiyac yoxdur. Eğer hudan vaxtdan sözümədə müftədə verilibsə, bu artıq təzli müftədə olamayız axı. Cümlənin tamamında ziyar, talk me about sözündən sonra çatışmır. Tamamlıq. Burada huna bu tamamlıq. Hun əvəzini yazıram John, atıram ora. Ziyar, talk me about John. Və yaxud da ziyar, talk me about Said Spence. Said'in gələnlər haqqında danışırlar. Əsas nədir? Baxıram, mübtəda yerindədir, çatışma nə idi? Tamamlıq. Oldu. Mən də nə əvəz elədim? Tamamlıq. İndi mübtədaya keçirəm. Məsələn, bilirəm ki, I don't know. Bilmirəm. Nəyi? Who və yaxud da what? Caused the accident? Birbaşa gəlib, xəbər gəlib. Qəzaya səbəb oldu. Kim səbəb oldu, nə səbəb oldu? Görsəz ki, beynimiz qarışır. Hunu votu sildim, əvəzinə bir dənə müftədə ala bilmirəm. Yəni, isim yazın. Hunu sildim, əvəzinə yazdım. John caused accident. John qəzaya səbəb oldu. John cümlə nə oldu? Müftədası. The dog caused accident. İt qəzaya səbəb oldu. Nə qəzaya səbəb oldu? Oldu. Yəni, bir maşa xəbər gəlib, sonra gəlib, tamamlıq. Burada nə çatışmış? Müftədə. Bunlar nəyə məzlədir? Müftədə. Who, what cümlədən müftədən əvəz eləyəndə özündən sonra birbaşa xəbər gələ bilər. Tamamlıq əvəz eləyəndə isə özündən sonra gələcək müftədə. Bunlardan başqa nəyə diqqət edəcəksiniz? Ümumilikdə, komplet desən təsdiqli suallarda, demin ən çox sevdiyi qayrılardan bir iki dənəsi. Siləri yazıram aşağı olsun. Zamanlar. Bir verməzsən diqqət edəyərsiniz. Bitmiş işlənməz. When the, what time the? Bunlardan sonra iki bitim sana işlədəməzsiniz. Cəsəməm, hə, bu tamamı da cüməsdir. Tamamı da cüməsində verilən votlarından sonra keçmiş, bitmiş yaza bilərsən. Amma iki bitim yaza bilərsən. Bağlayıcılarından sonra. İndiki bitim sana işləmir. İnki bitmiş nə deyirəmsə, yadda saxları inki bitmiş damıcı daxildir. Eyni şey yəni. When the what time bu aradan sonra nə indiki bitmiş, nə indiki bitmiş daha bir zaman olmaz. Başqa. Demin testlərində ən çox işlənən səhvlər, yəni səhv verilənlərdən biri nədir? Why for. İngilisində why for deyilən bir şey yoxdur. Why not tərcüməsi nədir? Niyə? For nədir? Üçün. Üçün. Niyə üçün deyirik də biz? Nə üçün? What for. Nə üçün deyirik? What for. Why for səhvdir, ingilisə belə bir şey yoxdur. Burada deyəcəm ki, amma what for nə üçün, nəyə bərabərdir? Baya. Sizlərəm bunu. Deməli, sonra bunlara diqqət edin. To ask. Want to know. Tell. Wonder. To be interested in. Fellerinden söz et bağlayıcı işlemdir. Demin testlerin işlemine görürsünüz. Bu fellerden sonra zet işlenir. Variantlarda. Biriniz zet istedirse öyle bir şey yoktur. Bəzən salladmaq için mesela getir bəsikdən sonra verəcəklər. Əsikdən sonra tamamlıq sonra zet. Gəlsən belki olur, belki söhbət yok. Yine işlemeyeceksen. Yeganı istesən nədir? Bunlardan bağlı. Bir dənə teldə diqqətli olacaqsınız. Teldən sonra tamamlıq. Sonra özət. Sonra özət işlərə bilərsiniz. Bir var məsəlsin desin ki, he told that. Bu səhvdir. Amma desə ki, he told me that. Bu düzdür. Bundan əlavə, no feili var. Bir var want to know-dan sonra özət. Ümumiyyətlə, bilmək istəyir, nəyəsə, qeyri məyini olan yerdə zət işlədə bilməz. Amma əmin olduğum bir şey demək istəyirəmsə, mən bilirəm ki, sən bilirsən ki, yəni oradan sonra zət işlənir. Bu arada sıxıntı yox. Bir də, din, ola bilər bizim məsəl üçün ən çətin variant deyə də, məsələn, zətdən sonra, zət deməyə deyə də, T-dən sonra zət verib bizim başımızı, məsələn, alada bilər və ya çaşdıra bilər. Belə suallar ola bilər də.
Ən axırıncı variant olaraq, yəni bundan bağlı, nəyə diqqət etməliyik? Ola bilər ki, məsəl üçün gətirib belə bir cümlə versin. He told me that, o mənə dedi ki, he had bought some tickets. O mənə bir neçə bilet aldığını dedi. Bu tip cümlə verər, bunu məhsula çevirir. Məhsula çevirsə, tamamlıq nədir? Mi deyil. Mənim atıram mən bələdən deyirəm. I was told that aradan mini götürdüm nə qaldı? Tildən sonra ancaq bu formada zəf verilə bilər. Məhsul olmalıdır ondan ötürü. Yəni normal deyil, tildən sonra zəf işlənmir. Bu yeganə istisnadır. I was told that mənə deyildi ki, deyən kimdir bu? By him-i deyə də bilərəm, deyə də bilərəm. I was told that he had bought some tickets. Oldu. Bir dənə burada telden dərhal sonra gələ bildi, zəh gələ bildi. Onda cümlə diqqətlə baxsaq orada nə var idi onsuzda? Tamamlıq vardı. Sadəcə ardından tamamlıq götürülübdü. Telden dərhal sonra gəlibdi. Zəh işləmir. Bu da bunun istisnası. Başqa. Yenə testlərə baxdıq, gördük ki, tutaq ki, bununla da bağlı sual yazdıq. Yenə iki dənə variant arasında qalmışıq da hələ də. Konkret düzgün cavab tapa bilmirəmsə. Ən axırıncı baxacağım yer uzlaşmadır. Tanrı bu cümləsi uzlaşması necə idi? Baş cümlə. İndiki sadə zamanda olanda bu da cümlə bütün zamanlarda olur. Üçündən xaric. Bəli. Hansılar xaric? Keçmiş, bitmiş, keçmiş, bitmiş, keçmiş, bitmiş, keçmiş, bitmiş, zəng gələcək. Keçmiş, bitmiş. Keçmiş, bitmiş, davam edəcək. Və keçmişə nəzərən gələcək xaric. Bəs baş cümlə keçmiş sadə zamanda varsa, onda deyib ki, bu da keçmişlərdən birində olacaq. Və indi axırıncı dediyim qayda sınavlarda və yaxud da qəbulda daha çox istifadə olunur. Yəni testlərin özünün işləyində ən çox qabağıza çıxacaq variant olur yəni. Keçmişin keçmiş variantı. Baş cümlə. Keçmiş sadə zamanda varsa, bu da cümlə keçmişlərdən birində olur. Deməli, qaydan nə ibarət oldu? Baş cümlə keçmiş sadə zamanda olarsa, bu da cümlə keçmişlərdən birində olur yazdıq. Yəni, bir dənə bunu bilmək, bax, balaca bir qayda yazdı da sizinlə. Bir dənə bunu bilmək, qəbulda bir dənə sualımız alır. 100% da düşəcək yəni. Hətta məsəlçin, səhifi etmiş naçıl demin suallarda işləməyə başlasanız, görəsiniz ki, hardasa belə deyirəm. Yəni, sadəcə bağlayıcıdan dərhal sonra xəbər gəlməz məsələsi var ya. Ona diqqət eləsə, sualların 90% gələcək yəni. Yəni. Çox qısa bir müddətdə, yəni 90% rahat bir şəkildə yazılarsınız. Bir iki dənə sual olacaq ki, işləyəcəksiniz, ən axırıncı işlədən bura diqqət eləyin. Oldu. Bir də hər ehtimala qarşı bir qaydan da əlavə edeyim. Bir dənə sual var, ondan bağlıdır, ona görə deyirəm. In, on, at. Üstə gəl. Bitmişdə olur zaman. O. Əksin. İn, on, əfsəyə zaman bildirən sözlər işlənən cümlədə bitmiş zamanlar olmaz. Bitmiş işləmir. Bitmiş zamanlarla vəzinlə işləmir, sadə zamanlar. Əsasən demin testlərinə bəlkə keçmiş sadədir. Bitirməli.